Rusiya hökuməti MDB ölkələrindən olan miqrantlara qarşı qaydaları bir qədər də sərtləşdirib. Global İfo az məlumat verir ki, bir müddət öncə ölkə parlamentinə polisə miqrantların deportasiyası ilə bağlı geniş imkan verən qanun layihəsi təqdim edilib. Bir sıra ekspertlər bu addımın Rusiyada miqrantların kiçik səhvlərə görə deportasiyası üçün geniş imkan yaradacağını bildiriblər. Rusiyada həmçinin vətəndaşlığı olub. Hərbi qeydiyyatdan keçməyən miqrantların vətəndaşlığının ləğv edilməsi də nəzərdən keçirilir. Bununla belə Araz Zaxarovun Krokus Hall zalına terror hücumundan sonra əsas hədəfə Orta Asiyadan olan miqrantlar düşməyə başlayıblar. Onların bir qisminin ən xırda səhvlər səbəbindən deportasiyasına başlanıb. Yaranmış vəziyyət Orta Asiyadan Rusiyaya immiqrasiyanın azalmasına da şərait yaradı. Bundan başqa Rusiyada miqrantların əczaçılıq, tibb, məktəb və məktəbəqədər təhsil sahələrinə buraxılmasını, kuryer olaraq işləmələrini qadağan etmək istəyirlər. Maraqlı məqam son dönəmlər Moskvanın əsasən müsəlman miqrantlar məsələsini qabartmağa çalışmasıdır. Bu vəziyyət Krokus Hall və Dağıstan teraktlarından sonra daha da şiddətlənib. Rusiyada müxalif yönlü Proyekt Media layihəsi bu addımı daha çox hökumətin yaranmış situasiyanı öz kiyarı üçün istifadə etməsi ilə əlaqələndirilib. İddiaya görə Moskva təhlükəsizlik sahəsində yaranmış boşluğu eləcə də ölkədə formalaşan narazılığı İslam radikalları miqrantların üzərinə atmaqla həll etməyə çalışır. Əlavə edək ki, 1991-ci ildən bu yana Rusiya işçi çatışmazlığı ilə üz-üzədir və bunu daha çox postsovet ölkələrindən olan miqrantlar hesabına həll etməyə çalışır. Xüsusilə son 10 ildə Rusiyaya daha çox postsovet ölkələrindən olan miqrantlar axın etməyə başlayıblar. Bununla belə Ukrayna konflikti fonunda ölkədə millətçilik əhval ruhiyyəsinin artması miqrantlarla bağlı vəziyyətə təsir etməyə başlayıb. Bununla belə Moskva zaman-zaman miqrant məsələsini postsovet ölkələrinə qarşı təzyiq aləti kimi istifadə etməyə cəhd edib.